Ermənistanın təxribatı nəticəsində dünən şəhid olan kiçik çavuş Elşən Məmmədova Allahdan rəhmət, ailəsinə və Azərbaycan xalqına isə baş sağlığı diləyirəm. Qaynar info xəbər verir ki, bu sözləri Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu deyib. Çavuşoğlu həmçinin qeyd edib ki, Ermənistanı təcavüzə son verərək ağlını başına toplamağa çağırıram. Can Azərbaycanım, haqq və ədalət davasında hər zaman yanındayıq. Biz bir millət, iki dövlət olaraq gücümüzü bütün dünyaya göstərməyə hazırıq. Çünki sizlər bizim can və qan qardaşlarımızsınız.